Onkoloji müayinələrə keysəriyyə əməliyyatı ilə doğuş edən qadınların müraciəti artıb. Belə qadınların uşaqlıq yolu demək olar ki, yoxlanmadığı üçün xəstəliyin çox ağır mərhələsinə düşər olurlar. Bunları canlı həkim qəbulu proqramında qonaq olan tibb üzrə fəlsəfə doktoru cərrah onkoginekoloq Samirə Səfərova deyib. Bizə klinikaya müraciət edən son bu bir ay içində artıq neçə xəstədir ki, doğuş həyata keçirib, keysəriyyə yolu ilə həyata keçirib, uşaqlıq boynuna heç bir müayinə aparılmamışdır. Və uşaqlıq boynunda artıq gecikmiş forma demək olar ki, yəni biz onu heç əməliyyata belə ala bilmədik. Xəstənin uşaqlıq boynunda xərçəng aşkarlanmışdır. Yəni cavan bir pasiyentdir. Nədir səbəb? Səbəb uzun müddətli infeksiya uşaqlıq yolunda olması və bu xəstənin həqiqətən sırf hamiləlikdən dolayı kesəriyyə kəsiyini alınarkən uşaqlıq boynunda müayinələrin aparılmaması, yəni gətirib nəticədə gecikmiş formada xərçəngə qədər çıxarda bilir. Tibb üzrə fəlsəfə doktoru həmçinin efir vasitəsilə həmkarlarına müraciət edərək biopsiyasız uşaqlıq boyunun eroziyasını yandırmayın deyə müraciət edib. Biopsiyasız uşaqlıq boyunun eroziyasını yandırıblar. Yəni bu düzgün qərar deyil. Burdan həqiqətən üzümü mama ginekoloqlara da, həkimlərimizə də tutub deyirəm və bəzən onlar belə əsaslandırırlar ki, bizim bu aldığımız biopsiya konizasiya nəticəsində aldığımız material zaten histoloji müayinəyə göndəriləcək. Elə deyildir. Çünki bizim bu aldığımız material termik yanığa məruz qalır. Daha yaxşı olar ki, öncə, əməliyyatdan öncə biz o biopsiyanı alaq, əlimizdə təsdiqimiz olsun ki, uşaqlıq boynunda heç bir xərçəng hüceyrəsi, atipik hüceyrə yoxdur. Ondan sonra sizin dediyiniz kimi ya müalicə üsulundan, ya da cərrahi üsuldan başlamaq məsləhət görülür. Canlı həkim qəbulu verilişinə həftə içi hər gün 14:00-da canlı baxa bilərsiniz. Qonaq olan həkimlərə zəng edib suallarınızı ünvanlaya və ya Səhiyyə TV-nin sosial şəbəkə hesablarında yaza bilərsiniz.